Ukrayna Silahlı Qüvvələri işğalçı Rus ordusunun desantçılarını pusquya salaraq məhv edib. Telegram kanallarında yayılan görüntülərdə Ukrayna ordusunda vuruşan Çeçen milliyyətindən olan döyüşçü Ukrayna torpağına ayaq basan bütün işğalçıların aqibətinin belə olacağını deyir. Kadrlarda öldürülən desantçılarla yanaşı işğalçıların sıradan çıxarılmış döyüş maşında görüntülənir. Sözü gedən görüntüləri təqdim edirik. Inşallah. Doblesni ruski desant. Валим. Магазинчик заберу.